Biraz zayıftılar. Görürsen bayan iş olur. Polisler çok faal olmuyorlar. Hatta işler olur bizim mektepte. Öyle olur ki hoşa gelmeyen bir hadise olur. Polis çağırmış. Polis görürsen ki gel bu iş pozan, kayda kanunu pozanı bırakıp ondan sonra tezden onun arkasınca düşür. Razıyık. Bazen de razı değil ona göre ki bazen meseleler var. Ona çıkmayı olmaz. Polisler daha belli belli. Her sahede onlar bize yaxşı xidmət edir. Her dəqiqə qayğımıza qalırlar. Fariyatkaya, nəzarət, her şey yaxşıdır. Razılıq var da, yaxşı xidmət edirlər xalqımıza. Sağ olsunlar. Yəqin ki, funksiyalarını yerinə yetirirlər. Fəaliyyətindən bəli razıyıq. Əsasən də Maneoli'də. Yəni, mən də gələcək bir hüquqçu kimi hal-hazırda gözləmlədiyim işlərdən bu nəticəyə gəlirəm ki, bəli, günümüzdə polislərin fəaliyyəti yaxşıdır. Eləcə də bilirik ki, son zamanlarda polis akademiyasına qəbullar da çətinləşdi və daha savadlı kadrların seçilməsi günümüzdə də daha səmərəli xidmətə gətirir sayır. Bəli, çox gözəl. Hər şeylə qoruyur, rahatçılıq, yolda, izdə, hər şey bundan artıq nə olmalıdır? Ən güclü polis bəlkə də bizim Gürcüstandadır. Xeyr. Mən hələ ki, indiyə qədər rahatsız olmuş. Yəni ki, münasibətimiz olubdur. Ona görə razılıq edirəm. Gecə saat 11-də də gəlib keçsən bu yoldan səni narahat edən yoxdursa da, deməli polis işləyir də, elə deyilmi? Yaxşılıqdır. Razıyam. Hə, razıyam. Hər şeyindən də. Hər cəhətdən narazılığım yoxdur. Yaxşıdır. Hər halda paradaq zat var, neçə var. Paradaq var. Oruq yox, o yox, bu yox. Normal sakinə gedirlər, gəlirlər, gecə gündüz paraq. Heç kimə demir, hara edirsən, harada gəlirsən, kimsənə istən. Yəni, polnə spokoysiyodan, polnə mir.